Rusiyanın baş prokuroru İqor Krasnovun dəvəti ilə baş prokuror Kamran Əliyevin rəhbərliyi ilə baş prokurorluğu nümayəndə heyəti bugün Rusiya prokurorluğunun yaranmasının 299-cu illiyinə həsr olunan tədbirlərdə iştirak məqsədi ilə Moskvaya səfər edib. Söhbət zamanı Azərbaycan və Rusiya prokurorluqları arasında imzalanan əməkdaşlıq haqqında 2019-cu il 24 iyun tarixli sazişin icrası ilə əlaqədar 2021-23-cü illəri əhatə edən əməkdaşlıq proqramı hazırlanıb. Səfər çərçivəsində Rusiya tərəfinin təşəbbüsü ilə Azərbaycan, Rusiya və Ermənistan baş prokurorlarının üç tərəfli görüşü də keçirilib. Görüşdə dövlət başçılarının 2020-ci il 10 noyabr və 2021-ci il 11 yanvar tarixli üç tərəfli bəyanatlarının müvafiq bəndlərinin icrası, hüquqi əməkdaşlıq mexanizmləri müzakirə edilib.